Bunlar demək istəyir ki, Ramiz Mehdiyev tək deyil. Bunu hamımız edirik. Ramiz Mehdiyevin bütün kadrları ölkə başçısına xəyanət edir. Bunu moderator Azad açıqlamasında Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev deyib. Partiya sədri Şəmkinin icra başçısı Alimpaşa Məmmədovun karantin rejimini pozaraq məclis təşkil etməsinə görə həbs edilməli olduğunu bildirib. Stat. Bugün Ramiz Mehdiyevin komandası bütün cəbhələrdə hücuma keçib və ölkə prezidentinin qanunlarına saymamazlıqlarını və işləməməsini xalqa nümayiş etdirirlər. Alimpaşa birbaşa Ramiz Mehdiyevin adamıdır, bunu tək mən demirəm. Ramiz Mehdiyev hakimiyyətdə olanda əlinin dalı qabağı kəsəndə bunları demişəm. Alimpaşa Ramiz Mehdiyevi həmişə özünə mənəvi ata adlandırıb və heç vaxt prezidentin adını çəkməyib. Bunu Şəmkir cəmaatından da soruşa bilərsiniz. Alimpaşanı vəzifədə saxlayan Zeynal Nağdəliyevin yaxın qohumu və Şəmkirdə su anbarının müdürüdür. Zeynal Nağdəliyev də Ramiz Mehdiyevin sağ əli olub və Alimpaşa da onların bir nömrəli adamıdır. Alimpaşa həmçinin keçmiş vergilər naziri Fazil Məmmədovun adamıdır. Bunlar hamısı keçmiş komandanın üzvüdür və onlarla əlbir olan Əli Kərimli, İsa Qəmbər, Arif Hacılı və digərlərdir. Alimpaşa özü vaxtilə qavalçalan olub. Xatırlayırsınızsə, bir müddət öncə Şəmkirdə yas mərasiminə girib ağladı, sızıldadı və indi isə bunun əksinə olaraq gəlib belə bir gündə badə qaldırıb sağlıq deyir və Ramiz Mehdiyevin yolunu gedir. Bunlar demək istəyir ki, Ramiz Mehdiyev tək deyil, bunu hamımız edirik. Ramiz Mehdiyevin bütün kadrları ölkə başçısına xəyanət edir. Alimpaşanın və Zeynal Nağdəliyevin vəzifədə qalması dövlət başçısına bir nömrəli xəyanətdir. Xəyanətin qaşıq gözü olmur ki. Bunlar demək istəyir ki, ölkə başçısının qanunlarını Ramiz Mehdiyev necə saymırsa, biz də saymırıq. Onlar bunu xalqa bu cür təqdim etmək istəyirlər. Zeynal Nağdəliyev hara baxır, gözləri görmür. Siz bunu gördüyünüz kimi, o da bunu görsün və çağırıb izahatını alıb vəzifədən azad etsin. Niyə bunu etmir? Bugün dövlət başçısına olan xəyanətlərin hamısının üstü açıla-açıla gedir. Alimpaşa kimi qavalçalanların hamısı türmədə çürüməlidir. O Şəmkir cəmaatına zülüm edir. Statın sonu. Qeyd edək ki, sosial şəbəkələrdə Şəmkir rayon icra başçısı Alimpaşa Məmmədovun restoranda məclis təşkil edərək əylənməsinin görüntüləri yayılıb. Həmin görüntüləri sizə təqdim edirik.